Ve hemçinin diğer sponsorumuz Sabine Parfümeriye Kosmetika Mağazalar Şebekesidir. Antik 20 ilden çoxdur ki bizim için fəaliyyət gösterir ve bilin ki yaxınlarınızın Sabine Parfümeriya Kosmetika Mağaza Şəbəkəsinin hədiyə kartları yaxınlarınız üçün ən yaxşı hədiyə ola bilər. Eyni zamanda makyajla maraqlanan bütün xanımların nəzərinə çatdırmaq istərdim ki, Sabine Mağaza Şəbəkəsi yolun ikisi 28 May küçəsi 10 ünvanında yerləşən Sabine Mağaza Pupa brendinin rəsmi vizajisti Federico Lucci tərəfindən keçirilir. Pupa təlim seminarına hər birinizi dəvət edir olur ki, mütləq şəkildə seminara qatla bilərsiniz. Onu da deyim ki, tədbir saat 18.00-dan 20.00-a qədər davam edəcək. Növbəti sponsorumuz isə Yaponiya.